Hər bir insanın bütün həyatı boyu ən azı iki dəfə depressiya düşmə riski var. Depressiya ruh düşkünlüyüdür. İnsanların yaşamağa və fəaliyyət göstərməyə istəyinin, arzusunun azalmasıdır. Ətrafımızda hər üç insandan biri depressiya keçirdir. Biz soru keçirsək görərik ki, hər bir insan ya hal-hazırda depressiyadadır, ya keçmişdə depressiya keçirdi, ya da gələcəkdə depressiya keçirtmək riski var.